Araşdırmalar nəticəsində ayaqların gəzməyin insan üçün çox vacib faydaları olduğu ortaya çıxıb. Bəzi insanlar bunu zövq üçün edir və əsl xeyirlərini bilməyir. Ayaqların gəzməyin faydalarını təqdim edirik. 1. İmmun sistemi möhkəmləndirir. Orqanizmə ümumi möhkəmləndirici təsir edir. 2. Sinir sisteminə müsbət təsir edir. Stres və nevroz zamanı çox faydalıdır. 3. Pəncənin bağlarını, sümüklərini və əzələlərini möhkəmləndirir. 4. Yastı pəncəliyin çox yaxşı profilaktikasıdır. Kiçik yaşlı uşaqlarda bu üsulla yastı pəncəliyi müalicə etmək mümkündür. Yastı pəncəlikdən əziyyət çəkən böyüklər üçün də bu çox faydalıdır. Ağrıları və pəncəyə düşən gərginliyi azaldır. 5. Ayaqlarda qan dövranını yaxşılaşdırır. 6. Ayaqlarda göbələk xəstəliklərinin qarşısını alır. 7. Ürək damar sistemi üçün faydalıdır. 8. Beynin fəaliyyətini yaxşılaşdırır. Qeyd edək ki, belə gəzintini tədricən və təkcə isti havada etməyə başlamaq lazımdır.